razı olsun. Biz hem milli değerler etrafında birleşmişiz, hem de milli değerler etrafında birleşmişiz. Bundan ibaret cenaze namazı kılınır. Kəlbəcərdə minaya düşərək şəhid olan jurnalist Məhərrəm İbrahimov bugün dəfn olunub. Dəfində onun ailə üzvləri, yaxınları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasim zamanı onun övladı atama heç nə olmayıb ki deyə ətrafdakılara sual verib. Qeyd edək ki, Kanal 13 olaraq şəhid jurnalistin ailəsinə və yaxınlarına səbir dilirik. Allah rəhmət eləsin. Razı olsun. Biz həm milli dəyərlər ətrafında birləşmişik, həm də milli dəyərlər ətrafında birləşmişik. Bundan ibarətdir. Cənazə namazı qılınır. Gelmem yanıma.